Rusiyanın Ural regional operativ gömrüyünün əməkdaşları Ermənistana tankın ehtiyat hissələrinin göndərilməsinə dair cəhdin qarşısını alıblar. Bu barədə Ural gömrük idarəsinin mətbuat xidməti məlumat yayıb. Hərbi təyinatlı məhsullar, 37 tezlik stabilizatorları və tank stabilizatorunun idarəetmə bloku üçün 30 polarizə edilmiş relə RP5 tanklarının idarə edilməsində istifadə olunur. Stabilizatoru Uralın cənubundan olan Şelyabinsk vilayətinin sakini göndərib deyə məlumatda vurğulanıb bildirilib ki bu stabilizatorlar hərbi texnikalarda o cümlədən T-72 markalı tanklarda istifadə olunur. Mətbuat xidmətinin məlumatına görə həmin şəxs identifikasiya nömrələrini gizlətmək və təzə olduğu görüntüsü vermək üçün stabilizatorları yenidən rəngləyib. Fakt üzrə cinayət işi başlanılıb.